Maraqlı bir xəbər başlığımız var. O başlığıma istəyirəm ki, bir gəlsin ekrana və başlayaq. Deməli, Azərbaycanda 4-cü sinif şagirdləri üçün nəzərdə tutulan dərs vəsaitində qoyulan məsələ hər kəsi düşünməyə vadar eləyib. Bu barədə məlumat sosial şəbəkədə paylaşılıb. Bəlkə də görmüşsünüz. Söhbət 4-cü sinifləri üçün nəzərdə tutulan riyaziyyat fənninin üzrə dərs vəsaiti kimi istifadə olunan nəşrdən gedir. Valideynlərdən birinin çəkdiyi videoda dərs vəsaitindən bir məsələ işıqlandırılıb. Yenə də deyirəm, bəlkə də görmüşsünüz, görməyənləri üçün gəlin baxaq məsələ nədən ibarətdir. Deməli, bu riyaziyyat kitabıdır, 4-cü sinif. Uşaq gətirib kəmir, bax, bu sualı gör, cavabını tapa biləcəksən, mən də baxıram. Siz avtobusun sürücüsüsünüz, avtobusda 20 sərnişin var. Birinci dayanacaqda 5 qadın düşdü, 2 kişi mindi, ikinci dayanacaqda 3 qadın mindi, 1 kişi düşdü. Sürücünün neçə yaşı var? Baba, niyə belə dəxilsiz bir sual olsun ki, də burada? Hələ cavaba bax, aç, ata cavabını. Cavaba bax. Sizin neçə yaşınız varsa, o qədər. Yəni, belə bu uşaq necə yatıb kitabların üstündə, elə bunu yazan da 100% elə yuxulu-yuxulu elə durub, verib yazıb çap. Deməli, məsələ gedəndə bizim rejissorlar da içəridə gülürdülər. Doğrudan da maraqlı məsələdir, əslində, gəlin danmayaq. Etiraf eləyək, maraqlı məsələdir. Deməli, valideyn məsələnin tərtibatından şikayət eləyir. O, aidiyyatsız bir məsələnin 4-cü sinif şagirdləri üçün təyin edilməsini məntiqsiz adlandırır. Məsələ ilə bağlı Təhsil Nazirliyindən cavab olaraq bildirildi ki, sözü gedən problemin həlli onların səlahiyyətinə daxil deyil. Ancaq qeyd edeyim ki, bir müddət bundan öncə daha bir dərs vəsaitində məntiqsiz bir vəziyyət aşkarlanmışdı. Belə ki, Rus bölməsi üzrə 1-ci sinif şagirdləri üçün nəzərdə tutulan riyaziyyat dərsliyində məsələnin rabitəsiz olması səbəbindən 150 mindən çox şagird kitabda anarı axtarırdı. Xatırlayarsınız yəqin o məsələni, ancaq orada biraz texniki səhv var idi təbii ki. Burada məsələ ondan ibarət deyil, əslində məntiqi bir sualdır. Cümlənin əvvəlində, məsələnin əvvəlində deyir, siz avtobusun sürücüsüsünüz. Ondan sonra biraz başqa cür Elə ki, çaşdırır, yaxud fikri yayındırır. Ola bilər ki, bu məsələdə şagirdin diqqəti yoxlanılır. Ola bilər ki, bu məsələdə şagirdin oxuyub anlama bacarığı yoxlanılır. Mən o qədər də sözün açığı məntiqsiz hesab eləmədim, yenə də deyirəm. Ən azından üzümüzü güldürdü.